Assalamu alaikum dostlar, yaxşım sizlər, mən Risalət Dursun. İstanbul Universiteti Özmü Kisəliklər İnstitutu, Rak Kisələr Siddi Kəsbilin doktorluq oqucusu bol mən. Minin çəhəm madəminin ən qızıqıdığan bir məsəlisi buluşu mümkün bu. Bu yerdə balının qız ya ki oğul buluşunu dadı tərəb bəlgiləndi ya ki ap tərəb bəlgiləndi bu məsəl üstüdə düşəncə bir ötək. Ən aldırılan tenimizdeki xromosomla üstüdə toxtub etməkçi. Adətdə Adəm bədində 23 cüb xromosom buldu. Bu xromosomların 22 cübü adətki xromosom, 1 cübü cinsi xromosom buldu. Ərlərinin tenindeki cinsi xromosom XY, ayarlarının tenindeki cinsi xromosom bulsa XX'dən ibarət. Ail nəsəbnaməsi qaraydıqan bulsaq, adət uruqlanğan tuxum hası buluş cəriyanda dadı tərəb X və Y-dən ibarət 2 xil xromosom çıxıralaydı. Anı tərəb bulsa 2 tal xromosom op moxşəş oğaşqa pəqət X-dən ibarət 1 xromosom çıxıralaydı. Əgər uruqlanğan tuxum hasıl buluş cəriyanda, yəni bir yerdə hamilə hasıl buluş cəriyanda, əgər dadı tərəbdən gələn X xromosom ilə ana tərəbdən gələn X xromosom birləşsə, bu yerdə XX bulub qız hamilə şəklindədir. Əgər dadı tərəbdən gələn Y xromosom ilə ana tərəbdən gələn X xromosom birləşsə, XY bulub bu yerdə oğul hamilə şəklindədir deyən gəlib. Şuna bunu da nəyit inox körvalalıyımız ki, bu yerdə balının oğul ya ki qız buluşunu dadı tərəb bəlgiləydi. Çünki dadı 2 xil pərıxlıq xromosomu gə, onu bulsa 1 xil lam xromosomu gə.